Gel. Olar Sərnaz xanım. Gel, gel. Salam, sabahınız xeyir. Aleyküm salam. Ne haber var? Getdim Sərnaz xanım. Dünən getdim polisə. Onu demirəm. Kəndə gəlib eləyən yoxdur. Evini güdmürlər. Hə, onu deyirsiz. Xeyr, sakitçilikdir şükür. Görsən, polisə getməyin bir xeyir oldu. Bəli, Sərnaz xanım, çox sağ olun. İndi də görüm, getdim polisə, nə danışdınız? Getdim, yox idi. Gözlədim, xeyli vaxt keçəndən sonra gəldi. Özü də bərk əsəbi idi. Yaxınlaşdım, salamlaşdım. Dedim ki, şikayətə gəlmişəm. Dedi, gedək otağa. Sən nə bildin ki, əsəbi idi? Necə? Deyirsən, əsəbi idi. Getmişsən, salamlaşmışsınız, demişsən, şikayətə gəlmişəm. O da deyib ki, gidək otağa. Bəs nə bildin ki, əsəbidir? Bəlkə də səhv eləyirəm. Bəlkə də fikirliymiş, gec cavab verirdi. Yəni, həmişə gördüyüm Məryəm deyil. Ay, yaxşı, getdiniz otağa. Sonra? Sonra siz dediyiniz kimi də, necə demişdiniz, necə yol göstərmişdiniz, elə də elədim. Getdim, dedim ki, ərim yoxa çıxıb. Mən də Maqsuddan, bir də Cövdətdən şübhələnirəm. Səbəbini də dedin? Bəli, dedim. Dedim, Maqsud evimi güdür, sonra da işdə gəlib mənə hədə qorxu gəldilər. O da Cövdətdir. Başqa adamın adını çəkmədin? Xeyr, Sərnaz xanım, ancaq Cövdətlə Maqsudu dedim. Əsas da Cövdət. Məryəm bir söz demədi? Qulaq astı, sonra da dedi ki, dediklərinin hamısını bura yaz. Mən də yazdım, sonra da qol çəkdim. Əlavə nəsə soruşmadı? Nəsə olub ki, Sərnaz xanım? Niyə soruşursunuz ki? Məsələ burasındadır ki, dünən Çınarı da aparıblar polisə. Onu niyə? Bilmirəm. Gecəni də polisdə saxlayıblar, evə gəlməyib. İndi ona görə təkrar-təkrar soruşuram ki, Çınarın adını çəkməmsən? Xeyr, Sərnaz xanım, yox. Tək. Bura bax, Cəmal haradadır? Harada gizlənir? Müsəyə görə soruşur. Birdən polis tapıb eləyər, yalan ifadə verdiyinə görə sən də ilişərsən. Buralardadır? Xeyr, Bakıdadır. Xalası oğlu gildədir.